2013-cü ildə Oğuz'a 25 mindən artıq turist gəlmişdirsə, cari il ərzində bu rəqəmin 30 min ötəcəyi gözlənilir. Rayonda inkişaf etməkdə olan turizm infrastrukturu bunu deməyə əsas verir. Bu da rayona gələn turistlərə fərqli qiymət və keyfiyyətdə xidmət göstərilməsinə zəmin yaradır. Oğuz'da bugün 65 yerlik otel fəaliyyət göstərir ki, bu da yüksək standartlara cavab verən bir oteldir. Bundan başqa 14 ailəvi istirahət mərkəzi rayonun turistlərinə və qonaqlarına xidmət edir. Sünkar təbiətə malik olan Oğuzda müxtəlif dövrlərə aid tarixi və mədəni abidələr rayona turistlərin cəlb edilməsi baxımından əhəmiyyət daşıyır. Gəzməli, görməli yerləri olan gözəl təbiətə malik Oğuz minlərlə turisti qəbul etmək imkanına malikdir. Rayonda kənd turizminin inkişafı da diqqət mərkəzindədir. Xalxal, Calut və Bucaq kəndlərində yüksək turizm potensialı bu kəndlərdə həm müasir üslubda, həm də kənd turizminin inkişafı üçün əlverişlidir. Qonaqların təbiət qoynunda istirahət etməsi üçün ailə tipli kiçik otellər və turist bazası fəaliyyət göstərir. Mən burada istər xidmət səviyyəsindən, istər otaqların komfortundan, yeməklərin keyfiyyətindən və qiymətlərin münasib olmağından çox razıyıq biz. Xalq sənətkarlarının ənənələrinin yaşadılması da turistlərin cəlb edilməsi baxımından əhəmiyyət daşıyır. Rayonda xalçaçılıq, metal və ağac üzərində oyma, zərgərlik kimi ənənələrin davam etdirilməsi rayona gələn qonaqların yüksək təəssüratlarla buradan ayrılmasına şərait yaradır. Sevda Rəsulqızı, İlham Əhmədov, Sərxan Məmmədov, Kanal S xəbər.